Bunlar günlər bir azar keçdən bir mesaj da verdi sizə ki, qrup mərhələsi, qrup mərhələsi. Necə düşünürsünüz? Qarabağın Çempionlar Liqasının qrupuna düşməyə gücü var mı? Çatacaq mı? Gücümüz də var. Bundan sonra gücümüz həmişə olur. Yəni, hər il çalışırıq ki, daha yaxşı hazırlaşmaq. Amma futbol dövründə istənilən nəticə ola bilər və bizim kimi digər əqimlər də bunu maksimum istəyirlər və maksimum topları hazırlaşırlar. Çünki bunun arzusu da ki, bizim kimi ölkələrimizin qruplarının arzusu da ki, qruplarda iştirak edəsinlər ki, qruplar ilə qarşılaşırlar. Biz əminliklə, istəklə işimizi davam etdiririk və hər anı qarşılaşdırırıq ki, yaxşı nəticə əldə etmək üçün qarşı verərik, olacaq, nə olacaq. Çox sağ olun, təşəkkür edirəm.